Sumqayıtda gənc oğlan dənizdə batıb. Fövqəladə Hallar Nazirliyindən Lent Aza verilən məlumata görə 112 qaynar telefon xəttinə Sumqayıt şəhərində dənizdə ən yaxın sularda xilas etmə məntəqəsindən təqribən 3 kilometr aralı nəzarətsiz ərazidə 19 yaşlı Bəylərov Eldar Qoşqaroğlunun batması barədə məlumat daxil olub. EFŞ-nin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu axtarışlara cəlb olunub. Əlavə məlumat veriləcək.